أولاد الحسين وعلى أصحاب الحسين. والسلام عليكم أيها الحاضرون ورحمة الله وبركاته. عليكم السلام ورحمة الله وبركاته. Peygamber ve Ali Peygamberi salavatla yad eyleyin. Allah salli ala Muhammed ve Ali Muhammed. Dünyadan giden alimler, ulemalar, fakihler, fuqahalar, ustadlarımız, muallimlerimiz, valideynlerimiz, boynumuzda hakkı olanlar, bu aileden, bu durumundan gidenler, məxsusən Hacaminin öz ruhuna salavat hediye eyleyin. Allahümme salli ala Muhammed ve Ali Muhammed. Muharrem ayıdır, matem ayıdır. Bu ayın, bu ezanın, bu ayda olan ezanın sahibi Hazreti Hüccet Aleyhisselam'dır. Ağaya başsağlığı verməklə, ağanın salamatlığına və zuhurunun təcilinə üçüncü salavatı xətm eləyək. Allahümme salli ala Muhammed və Ali Muhammed. Hazreti Resul-i Ekrem sallallahu aleyhi və alihi və səlləm bir hədisdə buyurur, Eyyuma muslimin Xədəmə qəvmən minəl müsliminə illə ətəhullahu mislə ədədihim xuddamən fil cənnə. Hər bir insanın Allah təbarik və təalanın qarşısında bəndə olmasından əlavə, bəndəçilik etməsinin lazım olmasından əlavə, Lazımdır ki, Allah təbarikə və təalanın dininin xidmətində də diyansın. Bu elə döyür ki, bir dəstə dinin xidmətində olmalıdır. Bu elə döyür ki, bir dəstə elm almalıdır, təhsil almalıdır. Ondan sonra dinin və müsəlmanların xidmətində diyanmalıdır. Xeyr, hər bir insan öz olduğu sahədə gerək Allah təbarik və təalanın dinini hifz eləsin və Allah təalanın dinini qorusun. Bu, hər bir kəsin vəzifəsidir və hər bir möminə lazım olan, vacib olan məsələdir. Əlbəttə, Allah təbarik və təalanın dinini qorumaq hər bir kəsə öz sahəsində, yəni hər bir insan tutduğu işdə, tutduğu məqamda, tutduğu vəzifədə öz şəri hökmlərini bilməlidir, öz ilahi vəzifələrini bilməlidir və o vəzifələrin, o əmirlərin, o göstərişlərin, Allah Taalanın dəsturlarının buyurulduğu kimi həyatı keçirməli və onların əsasında əməl eləməlidir. Əgər hər bir insan buna müvəffəq olsa, O sahədə dinini qoruyubdur, dinini saxlayıbdur. İstər tacir olsun, hər bir tacirə lazımdır, ticarət məsələlərini bilsin. Əgər ticarət məsələlərini bilib onu əməl eləsə, o sahədə dinini qoruyubdur. O sahədə dinini hifz eləyibdir. Əgər ruhanidirsə, elmi təhsili vardırsa, vacibdir, öz bildiyini əməl eləsin. Və öz bildiyinə vəzifəsinə əməl eləməkli ilə o əhkamı, məsələləri hifz eləməlidir, qorumalıdır, onlara əməl eləməlidir və bunu ilə də Allahın dinini qoruyub saxlamalıdır. Heç bir vəzifədə, heç bir halda Allah təbarik və təalanın dininə xəyanət olmaz. Odur ki, insan elə də olmamalıdır ki, elə bilmirəm mən rahatam. Elə qulaq asmayım mən rahatam. Yox, hər iki dəstədən sual var. O dəstə ki, bilibdir əməl eləyib ya eləməyib, sual olunacaq. O dəstə ki, bilməyib ondan sual olunacaq. Nəyə görə öyrənmədin? Onun vəzifəsi də çətindir. İndi ki, sən deyirsən, Allah təala insandan hesab kitab çəkə, sual eləyə, insan deyə ki, ilahi mən bilmədim. Allah təala buyurar, nəyə öyrənmədin? Heç olmasa insan olduğu sahənin məsələlərini bilməlidir. Məsələlərini biləndən sonra
onlara əməl eləməlidir və öz əməl eləməsi ilə də onu qorumalıdır, onu saxlamalıdır. Necündə ki, bizim məsumlarımız bunu eləyə bilər. Allah təbarəkə və təalanın dininin xidmətində olublar. Başqa bir cür dinin xidmətində olmaq, insanların xidmətində olmaqdır. İnsan təkcə öz ailəsinə cavabdeh deyil. Bəlkə insana hər bir kəsə lazımdır, vacibdir ki, ətrafında olan insanlardan da xəbər tutsun. Hər bir kəsin qarnı tox ola, qonşusundan xəbəri olmaya, o insan müsəlman deyil. İnsan təkcə özünü hifz eləməli deyil, özünü qorumalı deyil. Bəlkə digərlərinin də xidmətində olmalıdır. Mərhum Ayətullah Fazil Lənkərandan nəql eləyirlər, buyurur ki, öz vacibi vəzifələri yerinə yetirəndən sonra, yəni namazı qılandan sonra, Qur'anı oxuyandan sonra, özvə aid dini vacibləri yerinə yetirəndən sonra, ən böyük Allahın dinində xidmət xalqın xidmətində dayanmaqdır. Xalqın xidmətində dayanmaqdan böyük bir işə yoxdur. Çünki xalq insanlar Allahın çörəyini yiyənlərdirlər. Hər kəs Allahın çörəyini yiyənlərin xidmətində dayansa, elə bilsin ki, Allah təbarikə və təalanın xidmətində dayanıbdır. Allah təalanın dininin xidmətində dayanıbdır. Çünki din insanların əməli ilə qorunar. Əhkam insanların əməli ilə hifz olunar, saxlanılar. Hər bir sahədə bu cürlüdür. Hər bir sahədə bu cürlüdür ki, insana lazımdır ki, dini vəzifəsinə əməl etsin və insanların xidmətində olsun. Ayətullah Vəhid Xorasanıda belə bir nəql eləyirlər. Deyir, Mirza Şirazının vaxtında cavan bir ruhani gəlmişdi, ağanı görmək istəyirdi. Mirza Şirazını görmək istəyirdi. Xadim, adətən xadimlər bir çox şeyi qabağını alırlar. Görürsən ki, öz başlılığı eləyirlər, xidmətçidir. Öz xidməti vəzifəsini yerinə yetirə bilmir. Halbuki vəzifəsi budur ki, öz xidmətçiliyini yerinə yetirsin. Ayətullah Şirazının, Mirza Şirazının xadimi, həmin cavan ruhani gəlir ağanın qapısına, deyir, bəs mən ağanı Mirza Şirazını görmək istəyirəm. Mirza Şirazı İslamın böyük, necə deyərlər, zamanəsinin əzəmətli şəxsiyyətidir. Bilirsiniz, tənbəki məsələsində verdiyi fətvanı. İngilislər istəyirdilər İranda tənbəki fabrikası açsınlar, onun tənbəki ilə İranın iqtisadiyyatını ələ götürsünlər. Fətva verdi, bugündən siqaret çəkmək haramdır. Haramdır. Şah gəldi xanımından istədi ki, mənim üçün qalyan götürücünən, dedi, xəbərin yoxdur, ağa dünən fətva verir, siqaret çəkmək haramdır. Şahın evinəcən qadağan elədi siqaret çəkməyi. İngilislər məcbur oldular, neyləri var, yığışdırıb getdilər. Bizim mərcəyimiz belədir, ha. Mübarizə bugünləri şiəçəliklə, mərcəyyətlə mübarizə aparır. Hərdən görürsən, insan elə bir insanla rastlaşır, heç neyi başa sala bilmirsən ona. Bugünləri bir nəfər cavanlardan, kənd cavanlarındadır, bəlkə indi burada vardır. Görürsən, mənə sual elədi telefon vasitəsi ilə. Dedi, hansı əsasa görə bugünləri qəmə vurmaq haramdır. Çün Yezidin məclisində, indi haradan işləyiblər, bunu oxuyublər, mən bilmirəm. Xanım Zeynəb taxtanı vırdı başına, başı qanadı və ondan sonra hər kəs zəncir vurur, başına bir şey vururlar ki, yəni bu cürlə itaət olaraq, mən onu başa sala bilmədim ki, bu günləri olmaz buna. Ustadlardan biri nəql eləyirdi. Deyirdim, mən Almaniyada təbliğdəydim bir neçə il bundan qabaq. Orada Pakistanlılar və Hindistanlıların qəmə vurmağını çəkmişdilər lentə. Almaniyanın mötəbər kanallarından, televizor kanallarından biri həmən çəkilişi 8 dəfə göstərdilər televizorda. 8 dəfə göstərdilər və hər dəfədə də tohin eləyə-eləyə, şiənin müqəddəslərini təhqir eləyə-eləyə göstərik, baxın bu vəhşilərə, görün nələr eləyirlər. Baxın, görün, dedi. Mən deyir, zəng elədim kanala. Zəng elədim ki, siz bunu niyə göstərirsiniz? Axı, bu əzadanlığın gözəl tərəfləri var, cəhətləri var. Onları göstərin. Bunlar nə çatdırmaq istəyirlər? Hədəflər nədir? Bunları çatdırın.
Gördüm ki, mənimlə elə danışdılar, başa düşdüm ki, bu məqsədi yönlüdür. Bunlar bilərəkdən bunu göstərirlər ki, cəmaati nifrət yaratsınlar, ta insanlar şiətçiliyə tərəf gəlməsinlər. Müsəlman dövlətlərindən birində idi. Dedi, kitab çap eləmişdilər, bir uşağın şəkili vardı, dodağından uşağın qan axırdı şəkildə. Altında yazmışdılar ki, bu şiə balasıdır, dünyaya gələndə bunun ağzına qan vururlar ki, qan dadızdırırlar bunun ağzına ki, qanın dadını bilsin, böyüyəndə yaxşı terörist hazırlasınlar bundan. Bu adama mən başa sala bilmədim ki, bu günləri qəmə vurmağın belə çətinlikləri var. O mənim üçün başladı, uşaqdır. Götürməyə ki, filan kitabda belə yazılıb, filan müştəhiddə belə yazılıb. Dedim, abalam, həmən müştəhid də bu günləri onu qadağan bilir. Bəli, mərhum naini, rəhməhullah, bir vaxtlar bunu lazım bilib, vacib bilib. Nə üçün? Çünki şiyə əldən gedirdi. O vaxt bunu saxlamaq üçün bu lazım idi. Zəncir lazım idi, sinə lazım idi, nə bilim, qəmə lazım idi. Amma bu günləri yox. Bu günləri sui-istifadə olunur. Bizim mərcəiyyətin qüdrəti bu miqdardadır. Ki adam belə Mirzai Şirazi o zamanın böyük bir şəxsiyyəti olubdur. Bu cavan ruhani gəldi Mirzai Şirazinin qapısını döydü, dedi, ağanı görmək istəyirəm. Xadim dedi ona ki, Mirzai Şirazinin yanında adam var, səni qəbul eləyə bilməz. Gözdəginlə haçan adamlar çıxar gedər, ondan sonra sən gələrsən. Dedi, yox, mən gəlmişəm, mən bir anlığa da mənim vaxtım yoxdur, mən qayıtmalıyam. Ağaya mənim salamımı çatdırarsan, deyərsən filan kəs gəlmişdi, mən getdim. Mən getdim, çıxdı bayra bu gedməyə, xadim girdi içəri. Mirzai Şirazi dedi, kimdir qapını döyən? Dedi, bir cavan ruhani idi, bu adında idi. Gəlmişdi sizi görməyə, dedim, vaxtınız yoxdur. Ağa deyir, əmmaməsiz əyaq yalın, qaçdı bunun dalıcan. Qaçdı küçə ilə o yaşında ağsaqqal, yaşlı, pirani bir kişi, qaçdı dalıcan, çatdı o cavan ruhaniyə. Tutdu əlindən, əlindən tutmuş halda götürdü, saldı evə onu. Ondan sonra Vəhid Xorasanın nəqlinə gedir. Deyir, bilirsən bunu nə üçün elədi? Mərhum Şirazi. Deyir, ona görə Mirzai Şirazi bu işi gördü ki, o cavan ruhani gedmişdi bir dənə sünni məntəqəsinə. Bir dənə də olsun, bir dənə də olsun, şiyə orada yox idi. Gedmişdi tək başına, başlamışdı orada uşaqlara Quran dərsi verməyə. Quran dərsi verə-verə onlara başlamışdı həqiqətləri başa salmağa, övladlar öz böyüklərini şiyə eləmişdilər. Dedi bir dənə tək başına 15 min əhalisi olan bir məntəqəni bu şiyə eləyibdir öz zəhməti ilə. Buyurur, hər kəs öz sahəsində gərək Allahın dininə xidmət eləməyi bacarsın. İnsan gərək öz dininə hüküm. Buyururlar, böyük məntəqələrdən birini deyirlər, İslam dövlətlərinə biri deyirlər ki, ora, indi əlbəttə elə biləm ki, müqalitədir bu, elə həqiqəti o cürlə də yoxdur bunun. Deyirlər, ora ruhani gedməyibdir, tacirlər o məmləkəti müsəlman eləyiblər. Tacirlər öz vəzifələrini əməl eləməkliklə oranı, görürsən, biz hərdən görürdük məsələn şeydə, İranda bu çox görsən dükkanlarda, görürsən, yazıb vururdu dükkanın qabağına ki, deməklə işim qaldı, deməklə namazım qaldı. Gördün, namaz vaxtı, dükkan qalıb boş, özü çıxıb gedibdir. Deməklə işim qaldı, deməklə namazım qaldı. Namazım qaldı. Də insan hər sahədə olur olsun, gerək xidmət eləməyi bacırsın. Həzrət Rəsuləkrəm sallallahu aleyhi və səlləm hədis ki, əzlərin xidmətinə oxundu. O hədisdə həzrət buyurur ki, hər hansı bir müsəlman, əyyəman muslimin, buyurur, hər hansı bir müsəlman, digər bir müsəlmanın xidmətində ola, Allah təbarikə və təala, o nə qədər ki, İslam müsəlmanın xidmətində olub, onların sayı qədər ona xidmətçi verər cənnətdə. Ona xidmətçi verər cənnətdə. Elə bilirsən, kiçikdir müsəlman xidmətində deyənmək, bəzi vaxtlar bizlər üçün ağırlıq eləyir. O xəlifələr ki var, İmam Hüseyn məclisində supaylayırlar. Ey, kaş bilərə qədrini ki, nələr var onlar üçün. Ayətullah Mərəşi Nəcəfi, o aqsaqqal kişi, o 80 yaşında, 90 yaşında kişi, elə ki, aşura günü çatarmış, əmmaməsini götürərmiş, ayaq yalın, İmam Hüseyn ağının əzadarlarını supaylayarmış. Supaylayarmış, xidmət eləyərmiş. Onlar bilirlər bu xidmətin ardında, arxasında nələrdir yanıbdır. İnsan xidmət eləyə, məxsusən İmam Hüseyn məktəbində xidmət eləyə.
İmam Hüseyin məktəbində gördük. Allah hifz eləsin bizim cavanları, möminləri. Nə qədər uşaqlar paylaşmışlar Aşura günündə. Avtobuslar oldu, pulsuz işlədilər, xidmət edilər. İmam Hüseyin Aleyhisselam'a göre cemaatin hizmetinde diyandılar. Çörekçiler dükkanlarında çöreklerini havayı sattılar. Pulsuz verdiler, cemaati ehsan elediler. Ne bileyim heyvan kestiler, et payladılar. Her biri İmam Hüseyin Ağa'nın halkın hizmetinde diyandılar. Hakikaten herkes diyana müminlerin, müsəlmanların hizmetinde. Buyurur Hz. Resulullah ki Allah-u Teala hizmetinde diyandığı insanların ədədi kadar cennette ona hizmetçi verir. Bu sözü peygamber diye de peygamber ki yalan demez. Allah Teala şehadet verir Kur'an-ı Kerim'de o peygamberin düzgün danışmasına. Buyurur inna diğer bir hadisde Hazreti Resul-i Ekrem buyurur İnnallah azze ve cel fi avni'l mu'mini ma kana mu'minu fi avni ahihi'l mu'min. Buyurur ki ne kadar ki bir mümin diğer mümin kardeşinin hizmetindedir, Allah da onun xidmətindədir. Allah özü diyanar onun xidmətində. Bəzi vaxtlar biz işimizin harada ilişdiyini bilmirik. Deyirik ki, neyə görə mənim işimin müşkülləri alınmır qabağı? Neyə görə mən müşküllərdən, mən çətinliklərdən çıxa bilmirəm? Giriftar olub qalmışam bu çətinliklərin içərisində. Çünki sən özün kömək eləmirsən başqasına. Əgər istəyirsən sənin işin yoluna düşsün, sən də kiminsə işini yoluna sal cinan. Eğer elinden gelirse hizmet eləyəsən, sən də xidmət eləyinə, sən də çalış cina. Birinin müşkülünü, birinin çətinliyini aradan qaldır cina. Hətta insan müstəhəbbi ibadətdə ola. Müstəhəbbi ibadətdə ola. Bir nəfər deyir, mən gəlirdim, gördüm ki, biri etikafdadır. Mən ondan kömək istedim, dedi, mən etikafdayam. Etikaf eləyirəm, etikaf bilirsiniz de, yəni vacibi məsələ, işlerden bakışa, o məsələ camiyyələr var, orada insan yani ibadətə, 3 gün müddətində ibadətə deyilir, artık heç bir işi yoxdur. Yalnız ibadət, Qur'an oxumaq, namaz qılmaq, bu işlerle məşğuldur. Məgər zərurət halətində oradan çıxır, məsələn gedir, zərurət işini görür, təzdən qaydı gəlir da. Deyir, ağa, mən filan kez, İmam Sadık Aleyhisselam'a deyir ki, mən filan kezden kömək istedim. Ancaq dedi, mən etikafdayam, sənə kömək eləyə bilmərəm. İmam buyurdu ki, o etikafı tərk eləyib, sənin xidmətində diyansaydı, 20 bərabər o etikafın səvabı yazılardı onun için. Onun için 20 bərabər səvabı yazılardı. Budur insanın digər bir müminlərin xidmətində diyanması. Gəlir İmam Hüseyin Aleyhisselamın əzadarlığının üstünə. Əzizə çalışmağa bu günlər elə bir günlərdir, elə bir vaxtlardır ki, insan Əhl-i Beyt Əleyhissalamın niyyətinə qəsd eləyə möminləri insanların xidmətində deyənə. İmam Hüseyin ağanın əzadarlığında insanların xidmətində ola. Çalışa su verməsi ilə, xərcləməsi ilə, evində əzadarlıq saxlaması ilə, matəm qorması ilə, məxsusən belə bir vaxtlarda ki, indi görürsən ki, icazə verilmir əzadarlıqların keçirilməsinə, ən aşağı xidməti budur ki, insanın imkanı çatır. İki nəfər qara köynəyi alıb, hədiyə eləməsi ilə, onun əyninə qara köynəyi giydirməsi ilə, onu başa salması ilə, insan belə bir günlərdə heç əza saxlaya bilmirsə, öz əhli əyalının xidmətində diyana, onlar üçün evdə mərsi oxuya, onlar üçün İmam Hüseyin ağanın müsibətini danışa, bu da bir xidmətdir Əhl-i Beytin yolunda. Hər kəs belə bir xidməti eləyə, hər kəs belə bir işdə qədəm götürə, Allah təbarikə və təala onun nə qədər insan ki onun xidmətində diyanıbdır, Allah təbarikə və təala onun əvəzində ona Allah təala xadim verər, cənnətdə ona xidmətçi eləyər. Buyurdular ki, məclis xulası olsun. Bir dənə İmam Hüseyin Aleyhisselam vardı. Hədisi oxuyuram və məclisi mən söhbəti tamamlayıram. İmam Sadiq Aleyhisselamdan belə bir hədis sür. Buyurur ki, hər kəs bizim müsibətimiz onun yanında deyilə. Mən zukirna indahu. Bizindən ad çəkilə onun yanında. Fəfazət aynahu. Gözləri yaşla dola. Gözləri yaşla dola ağlaya. Hərramallahu vəcəhəhu ələnnar. Allah təbariki və teala onun üzünə cəhənnəm odunu haram eləyər. Hər kəs İmam Hüseyin Aleyhisselamın adını çəkə. Bu özü böyük bir xidmətdir.
Əhl-i beyti insanlar arasında yaşatmaq özü bir xidmətdir. Hər kəs əza saxlaya, İmam Hüseyin əleyhissalamdan söz aça, onun müsibətindən danışa və səbəb ola ki, gözü dola, gözündən yaş axa. Allah təbarək təala o üzə cəhənnəm odunu haram eləyər. Allaha an verir, əzəmət zalı xatirinə bizləri Əhl-i Beyt əleyhissalam yolunda xidmətçilərdən qərar versin. Allaha an verir, özü zalı xatirinə bu ailədən, bu durumundan gedənləri, məxsusən Həzrəmini qəriq rəhmət eləsin.